son dəqiqə tanımış müğənni Türkan Vəlizadənin babası koronavirustan dünyasını dəyişib. Baba, Allah sənə rəhmət eləsin. Allah korona çıxaranın bəlasını versin. Sağlam kişi getdi, canımız yandı, deyə Türkan Vəlizadə bildirib. Azərbaycanda son sutkada koronavirusa 3310 yeni yoluxma qeydə alınıb. Nazirlər Kabineti yanında operativ qərargahdan publikaza verilən məlumata görə analiz nümunələri müsbət çıxan 42 nəfər vəfat edib. Bugünə dək ümumilikdə 442872 nəfərin koronavirusa yoluxması müəyyən olunub. Onlardan 383682 nəfər müalicə olunaraq sağalıb. 5842 nəfər vəfat edib. Hazırda aktiv xəstə sayı 53348 nəfərdir. Son gündə ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 15614 ötən müddət ərzində isə ümumilikdə 4551520 test aparılıb. Hava şəraitinin kəskin dəyişəcəyi barədə xəbərdarlıq edilib. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaz Kama verilən məlumata görə sentyabrın 06-sı axşamdan 08-i səhərədək şimal-qərb küləyinin 15-20, arabir 23-25-07-si axşam 08-i gecə yarımadanın bəzi yerlərində arabir 27-dək güclənəcəyi, arabir yağış yağacağı gözlənilir. Şimşək çaxacağı ehtimalı var. Azərbaycanın rayonlarında sentyabrın 06-sı axşamdan 08-i gündüzə dək bəzi rayonlarda şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv Lənkəran-Astara zonasında isə güclü olacağı ehtimalı var. Əsasən dağlıq və dağətəyi rayonlarda dolu düşəcəyi istisna olunmur. Qərb küləyinin 15-20 mis ayrı-ayrı yerlərdə arabir 23-28 misdək güclənəcəyi gözlənilir. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli sel keçəcəyi ehtimalı olur.